Hələ Elzəxanı belə heç kim görməmişdi. Obrazların altında siz öz zəif nöqtənizi gizlədirsiniz. Elza xanımın bütün ziniyyət əşyaları bankda. Mən bunu heç kəsə deməmişəm. Sənə bunu kim deyib? Həyatınızda çox önəmli yeri tutan bir rəy olub. Oğlu sizə qadağa qoyub efirlərdə şeirləri deməyə. Bu düzgün bir şey deyil ki, oğlum mənə desin ki, bu olar, bu olmaz. Ramal, Kərim, Manaf Ağay, Damla. Sifariş olan adamın adını çəkə bilərsiniz. Dəyişən cavab, şənbə günü saat 18-də Xəzərdə.